axşamı Beynəlxalq Media Mərkəzində məhbusların islahına və penitensiar müəssisələrin fəaliyyətinə ictimai nəzarətin təmin edilməsi üzrə İctimai Komitənin illik hesabatının təqdimatı olub. Komitənin koordinatoru Əli Məmməd Nuriyevin sözlərinə görə ötən il ərzində azadlıqdan məhrum etmə yerlərində hüquqi yardım əldə etməklə bağlı məhdudiyyət olmayıb. Təxminən 360 məhbus ondan istifadə edib. Şikayətçilərin xahişlərinin bir hissəsi təmin edilib, xüsusən 2 və 11 saylı cəza çəkmə müəssisələrinə hüquq ədəbiyyatı gətirilib. Gürcüstan vətəndaşı Georgi Geladizə cəzasının qalan hissəsini çəkmək üçün vətəninə göndərilib. 4 İran vətəndaşının və 1 Belarus vətəndaşının köçürülməklə bağlı işləri isə təsdiq üçün Ədliyyə Nazirliyinə verilib. Məruzəçi bir sıra nöqsanları qeyd edib. Belə ki, məhbusların yaşayış şəraiti çətindir. Bu, binaların, barakların köhnəlməsi ilə əlaqədardır. Mərkəzi isitmə və ventilyasiya sistemi yoxdur. Məhbusların məşğulluğu sahəsində ciddi problemlər var. Yaranmış vəziyyətin əsas səbəbi həbs yerlərində olan anormal sıxlıqdır. İctimai Komitənin yarandığı gündən 5 il ərzində 280-dən çox cəza çəkmə müəssisəsinə baş çəkilib, o cümlədən BMT Avropa Şurası Qırmızı Xaç Komitəsinin yerli qurumları ilə birgə tədbirlər həyata keçirilib. Mütəxəssislər vərəm xəstələrini müəyyən edərək müalicəyə göndəriblər.